Ermənistan tarixində ilk dəfə iki yüksək rütbəli məmur Şuşaya sahiblik üstündə mübahisə ediblər. Bugün baş verənləri təsvir etmək üçün söz tapmaq çətindir deyə erməni müəllif Baqramyan özünün Telegram səhifəsində yazır. Sitat: Günortadan sonra Xarici İşlər Naziri Ara Ayvazyan bəyan edir ki, Şuşi bir erməni mədəniyyət mərkəzidir. Kimin nə etməsindən asılı olmayaraq, Şuşinin Türk mədəniyyət mərkəzi ola biləcəyi ilə razılaşmırıq. Bir neçə saat sonra baş nazir Paşinyan parlamentdə çıxış edərək deyir, əhalisinin 90%-dən çoxunun Türk olduğu Şuşinin öz statusuna görə erməni olduğunu mu söyləmək istəyirsiniz? Paşinyan Qarabağ məsələsini güzəşlə həll etmək istəyir. Adətən bu cür ciddiyyətli bəyanatlar İrəvan və Bakı tərəfindən verilirdi. Bugün o yerə gəlib çatmışıq ki, Şuşinin statusu ilə bağlı ölkənin hökumət başçısı və Xarici İşlər Naziri tərəfindən ziddiyyətli açıqlamalar verilir. Statın sonu. Görünən budur ki, Ermənistan siyasətində və hökumətində az çox ağlı başında olan elə Nikol Paşinyan özüdür. Այսինքն դուք ուզում եք ասել, որ 90 եւ ավելի տոկոս ադրբեջանցի բնակչություն ունեցող Շուշի քաղաքը հայկական է, իր այդ կարգավիճակով